Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Sual beledir. Qəbir ziyaret edende Fatihəni, İxlası, Ayet-el Kürsünü oxumaq olar mı? Eğer olmazsa ne demek olar? Cevab odur ki, qəbir sandığı ziyaret ederken veya da qəbri ziyaret ederken Fatihəni, İxlası, Ayet-el Kürsünü veya da Kur'an-ı Kerim'in her hansı bir ayəni, suranı oxuyacaqsan, oxumalısan diye şəriətdə belə bir öğüt yoxdur, belə bir nəsihət yoxdur və belə bir hədis yoxdur, mən bildiyim qədər. Rasulullah sallallahu aleyhi ve sellem ve sahabeleri qəbir ziyaret ederken qəbir ziyaretinde oxunan duanı deyiblər ve ümmətinə de Peygamber salsan bunu öyrədi. O da Esselamu aleykum ehled diyar minel mu'minine vel muslimin ve inna inşaallahu bikum lahiqun es'elullaha lana ve lekumul afiyyə. Bu duanı oxumaq qəbir ziyaretine gedərken. Müsəlmanın qalası kitabında bu dua vardır. Hatta Google'a yazsanız qəbir ziyaretinde oxunan dua, yani dəqiq bilmirəm, mən indi eşitdiyimə görə axtarıb tapanlar olub, onu necə yazacaqsınız dəqiq bilmirəm. Lakin bu duanı, az önce dediğim duanı oxumağınız sünnədir, sünnəyə uyğundur. Bəli.